Nereden? Torba çərşənbəsidir və eyni zamanda qarşıdan bayram gəlir və hər kəs bazarlara axışır. Kənd Səhafət Nazirliyi deyilə bununla əlaqədar olaraq Novruz bayramı ilə əlaqədar kənddən şəhərə yarmakaları təşkil edib. Bugün sonuncu çərşənbədir və kənddən şəhərə yarmakasında canlanma artıq müşahidə olunur. İstəyirdik elə təfərrüatını biz Rahimdən öyrənək, həm bazardan, bazardakı qiymətlər, məhsullar barədə bizə xəbərləri çatdırsın, məlumatları versin. Rahim, salamlayırıq sənə. Rasim, salam, bir daha vaxtınız xeyir olsun. Bayram süfrələrində təbii kənd məhsullarını görmək istəyən şəhər alıcılarının diqqəti bizdə olsun. Biz paytaxtda təşkil olunan yarmarkadan kənddən birbaşa şəhərə daşınan fermerlərin məhz təşkil etdiyi bu yarmarkadan danışacağıq. Burada hər cür məhsullar var. Operatorımız İlham Məmmədov göstərsin. Zəhmət olmasa kənd təsərrüfatı məhsullarından, ağartı məhsullarından mer meyvə, çərəzlər, bal, süd məhsulları, kənd məhsulları, yumurta, digər əsas məhsullar burada gətirilib və satışa çıxarılıb. Fermerlərlə burada həm söhbət oldu. Onlar bu məhsulları sırf öz təsərrüfatlarından bura qədər daşıdıqlarını bildirirlər. Onlar üçün Kənd Təsərrüfatı Nazirliyi Aqrar İnkişaf Mərkəzi də belə deyək, şərait yaradıb və daşınması üçün də logistik xidmət göstərilib. Həmçinin onlar üçün burada tərəzi və digər belə deyək ki, xidmətlər, geyim, xalatlar və s. digərləri də hamısı belə deyək, təqdim olunub fermerlərə ki, onlar şəhər alıcıları üçün daha əlçatan şəraitdə həmin məhsulları burada təqdim etsinlər. Hal-hazırda bazarda canlanma da var. Elə alıcılar da bayram süfrələrin, bayram qabağı alışveriş etməyə başlayıblar. Ən maraqlısı isə qiymətlərlə bağlıdır. Biz fermerlərdən qiymətləri soruşacağıq, maraqlanacağıq və ən çox bayram süfrələrində lazım olan, süfrələrin əsas bəzəyi olan ləfələrlə bağlı biz məlumatları öyrənəcəyik. Fermerlərdən bir neçəsinin həm söhbət olmuşuq, bir neçə məlumatları dəqiqləşdirmişik. Ancaq bir daha Elçin bəy, hər vaxtınız xeyir olsun. Zəhmət olmasa kişmişlər, ərik quruları, meyvə quruları və əsas qoz ləfələri ilə bağlı qiymətlərlə tanış eləyəsiniz bizə. Qoz ləfələri gördüyünüz kimi bax 8 manatdan başlayır. 13 manata, 12 manata, 16 manat var, 17-yə, 20-yə ən bahası. Bu yazılan qiymətlərdən fərqli olaraq bizim endirimlərimiz də var. Müştərilərə endirim eləyirik. Alıcılara endirim eləyirsiniz? Bəli, bəli, bəli. Məsələn 16 manata satılan ləpəni? Yüzlərin hamısında 1 manat endirimimiz var. Məhsullar hara məhsullarıdır? Məhsullar bu gördüyünüz kimi ki, Quba zonasından gəlir. Yəni şimal regionalından gəlmişik. Bax, belə gavalı qurularımız var, yəni öz məhsullarımızdır, qoz ləpələri öz məhsullarımızdır. Sizcə alıcılar bazar, belə deyək, digər bazarlarda, mağazalardan yox, məhz niyə görə sizdən almalıdır bu məhsulları? Bizdən almağın üstün cəhəti odur ki, bizimlə bazarlıq eləmək olur. Yəni biz qiymətdə aşağı-yuxarı razılaşırıq. Yəni belə də olur ki, imkanı olmayan alıcılara lap belə Allah rızası üçün köməklik də edir. Yəni o imkanlarımız da var. Bəzən tamaşaçılarımızda sual yaranır ki, məhz bu yarmarkalarda təşkil olunan belə deyilə bu məhsullar fermer məhsulları yox, bazar məhsullardır və sizləri də belə deyək alverçi kimi belə deyək görürlər. Ümumiyyətlə bu məsələyə münasibətiniz necədir? Bu doğrudur yoxsa yox? Bu məsələyə belə münasibət bildirərdim ki, düzdür, öz yerli məhsullarımızla bərabər bizim xaricdən gələn məhsullarımız da var. Bəli, bəli. Onlar da biz bura niyə gətirmişik? Biz bu öz məhsullarımızdan Bakı şəhərindəki optovoy dükanlara topdan satış vermişik öz məhsullarımızdan. Pulun əvəzində o məhsullardan götürmüşük. Və o məhsulu pula çevirib, yəni öz malımızı yenə öz malımızı... Qiymətlərdə də ki, münasib, yəni alıcılar üçün münasib edirsiniz qiymətlər? Bəli, bəli. Qiymətlərdə münasib edir, yəni bizdə marketlərdən fərqli olaraq bizdə qiymət razılaşma olur da qiymətlərdə. Əsasən isə təbii məhsullardır. Bəli, bəli. Bəli, Rasim, biz paytaxtda təşkil olunan kənddən şəhərə yarmarkasında məlumatları çatdırmağa çalışdıq. Qeyd edim ki, hal-hazırda Gənclik metro stansiyasının yaxınlığındayıq və paytaxtda iki ünvanda, həm də belə deyək, İnqilab ərazisində bu yarmarka təşkil olunub. Binəqədi rayonu İnqilab kinoteatrının yaxınlığında, həm də Gənclik metro stansiyasının yaxınlığında cəmi iki ünvanla. Təəssüflər olsun ki, paytaxtda təşkil olunan bu yarmarkaların sayı az
bazarımızda. Ancaq alıcılar gördüyünüz kimi aktiv şəkildə iştirak edirlər və kəndli fermerlərin məhsullarını burada almağa belə deyək ki, can atırlar. Bundan başqa qeyd edim ki, mart ayının 11-ində başlayıb bu bayram yarmarkası. Ayın 19-una kimi davam edəcək ki, əslində ilin müxtəlif vaxtlarında bayram ərəfələrində biz bu yarmarkaların təşkil olunması və alıcıları da qane etdiyinin şahidi olmuşuq. Paytaxt yarmarkasından, paytaxta kənddən şəhərə yarmarkasından məlumatları sizinlə bölüşdük. Söz yenidən sizlədir. Sorahim minnətdar sənə yarmarkadan son məlumatları verdiyinə görə. Əsas məhsulun hardan gətirməsi, kimin satması deyil, onun keyfiyyətli və ucuz olmasıdır və ümid edirik ki, bu yarmarkalarda ona nəzarət ediləcək. İndi sabah xəbərləri də istərdik ki, sözü Röyə verək. Röyə salamlayırıq sənə bir daha.